Sumqayıt şəhər mərkəzi kitabxananın uşaq şöbəsinin təşəbbüsü ilə Alman dili mərkəzində beynəlxalq kitab bağışlama gününə həsr olunan tədbir keçirilib. Kitabxanaçıların təşəbbüsünə Qanun Kitab Klubu, Qanun Nəşriyyatı və Sumqayıtda fəaliyyət göstərən Zərdabi Nəşriyyat Poliqrafiya müəssisəsi də qoşulub. Mərkəzi kitabxananın uşaq şöbəsinin müdiri Yeganə Hüseynova kitabın, kitabçılığın tarixindən danışıb. Bu sahə ilə bağlı maraqlı faktları açıqlayıb. Natiq bildirib ki, bugün Beynəlxalq Sevgililər Günü, Milli Televiziya Günü olmaqla bərabər, həm də Beynəlxalq Kitab Bağışlama Günüdür və biz bu təşəbbüslə uşaqların, gənclərin kitabı olan marağını bir daha artırmaq istəyirik. Zərdabi Nəşriyyat Poliqrafiya Müəssisəsinin direktoru Həsən bəy Zərdabi nəslinin nümayəndəsi Aydın Məlikov, Qanun Nəşriyyatının və Qanun Kitab Klubunun əməkdaşları Səadət Dadaşova, Aytəkin Aliyeva, yazıçı ssenarist, kulturoloq Hafiz İmam Nəzərli, şair publisist Müqəddəs Şahbazov, pedaqoq Könül Hüseynzadə, tədbirə qatılan 14 nömrəli tam orta məktəbin şagirdləri çıxış ediblər. Çıxışlarda Beynəlxalq Kitab Bayramının yaranma etimologiyası haqqında danışılıb. Müasir texnologiyaların inkişaf etdiyi bir vaxtda kitabı olan marağın artırılmasından ötürü maraqlı, kreativ layihələrin vacibliyi vurğulanıb. Sonda bayram ənənəsinə uyğun olaraq Qanun Nəşriyyatı və Zərdabi müəssisəsi tərəfindən Mərkəzi Kitabxananın uşaq şöbəsinə kitablar hədiyyə olunub. Şəmistan Fikrətli, Valid Kərimov, Dünya TV.